Polisə çağırdılar bu gün. Əvvəl evimə polis getmişdi. Sonra can qurdular ki, təcili idarəyə gəlməlisən. Mən idarəyə 2 də gələ biləcəyimi bildirdim, amma dedilər ki, yox, təcili gəlməlisən. Gəldilər məni Müsavat partiyasından apardılar 5-ci polis bölməsinə. İçəridə bir xeyli soru-sualdan sonra çox qəribə hadisələr baş verdi. Görə mənə hədə, təhqir, təhdid ki, mən güya oğurluq eləmişəm, belə ittihamlar və mən onda tələb elədim ki, mənə vəkilim gəlsin. Ondan əvvəl mitinglərə niyə çağırış edirsiniz sualı vermişdi Elmur Əzizov. Deməli, Binəqədi 5-ci bölməsinin rəis müavinidir. Mən dedim ki, mitinglər keçirtmək insanların hüququdur və bu demokratiyanın tələbidir. Miting üçün icazə almamışsınız, amma mitingə çağırış edirsiniz. Mən də bildirdim ki, Bakı İcra Hakimiyyətində müraciət göndərilibdir və onlar bugün sabah cavab verəcəklər. Amma sonradan vəziyyət dəyişdi, çox belə qəribə hadisələr baş verdi. Hətta Elmur Əzizov şkaflardan birini yıxdırdı yerə. Dedi ki, gəlin şəkilini çəkin ki, bu burada deməli, maddi ziyan vurub polis bölməsinə, yəni bura qədər hadisələr oldu. Mən həmin vaxtı pəncərədən qışqırdım ki, özlərindən əvvəl tələb elədim ki, mənə vəkil təmin edəməlisiniz, mənə vəkilim gəlməlidir. Ondan sonra bunlar dedilər ki, yenə bir söhüşlə bir cavab verdilər. Ondan sonra mən pəncərədən qışqırdım ki, vəkil gəlsin. Amma mən artıq tam psixoloji olaraq hazır idim ona ki, artıq məni aparırlar məhkəməyə və cinayət işi qaldırdılar, yəni şərhləyirlər. Amma sonra vəziyyət dəyişdi və dedilər ki, get Lotu Qulu ilə əməkdaşlıq edirsən, Lotu Quluya sən pul yığırsan Azərbaycanda və biz sənin bütün əməllərini bilirik, bunu sübut eləyib cinayət məsuliyyətinə cəlb edəcək, tutacaq səni. Belə sözləri dedilər, amma buraxdılar ki, çıxıb gedə bilərsiniz. Amma ağıllı olun, bax, belə sözlərlə buraxdılar. Bir də çağırılmaqla nəsə dedilər? Yox, demədilər, elə bir şey deyilmədi. Yəni, mən bundan 15 dəqiqə əvvəl tam psixoloji olaraq ona hazır idim ki, artıq mənə yəni, şərhləyərək cinayətçi qaldırırlar, amma sonra nəsə bunu eləmədilər və yaxud o hərəkətləri bəlkə mənə xoşmaq üçün demədilər, bəlkə də plan dəyişdi, onu deyə bilmərdim.